Əziz izləyicilərimiz, sizə fruktozamin məhsulu haqqında məlumat vermək istəyirəm. Fruktozamin 100% bitkilərdən hazırlanmış təbii qida əlavəsidir. Heç bir kimyəvi qatqısı yoxdur. Fruktozamin qutu şəklində istehsal olunmuşdur, sirop şəklindədir. Ona görə də tubiklərin içinə yerləşdirilmişdir. Bax, gördüyünüz kimi tubik şəklindədir. Hər tubikin çəkisi də 10 millidir. 100% təbii qida əlavəsi olduğu üçün heç bir orqanizmə mənfi təsir göstərmir. 98% orqanizmə hopur. Bağırsaqda olan iltihabı, pozğunluğu, qəbizliyi aradan qaldırır. 2 tubiki 1 stəkan ilıq suda həll edib içməklə siz qəbizliyi, bağırsaqdakı olan iltihabı aradan götürmüş olarsınız. Əlavə məlumat üçün və sifariş vermək üçün profildə olan mobil nömrə vasitəsilə əlaqə saxlaya bilərsiniz. Dərman vasitəsi deyil, təbii qida əlavəsidir. Həkim məsləhəti olmadan da istifadə oluna bilər.